Ötən gecə Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Şəki rayonunda dağlıq ərazidə 2 nəfərin yolunu azması və köməksiz vəziyyətdə qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar dərhal FHŞ-nin Dövlət Yanğından Mühafizə Xidmətinin Şəki rayon yanğından mühafizə hissəsinin yanğın söndürən xilasediciləri axtarış xilasetmə əməliyyatına cəlb olunub. Gecə saatlarında keçirilmiş əməliyyat nəticəsində yanğın söndürən xilasedicilər tərəfindən dağlıq ərazidə azmış vətəndaşlar tapılaraq xilas olunublar. Mayın 10-u saat 06 radələrində paytaxtın Xətai rayon ərazisində motosikletçinin ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsi məlumat yayıb. Bildirilib ki, 8 noyabr prospektində hərəkətdə olan 99M279 nömrəli motosiklet yoldan çıxaraq yerüstü piyada keçidinin dayaq konstruksiyasına çırpılıb. Görüntülər bir daha deməyə əsas verir ki, aparılan maarifləndirmə işlərinə baxmayaraq hələ də iki təkərli nəqliyyat vasitələrinin sürücüləri arasında yol hərəkəti qaydalarına əməl olunması vəziyyəti qənaətbəxş deyildi. Baş Dövlət Yol Polisi İdarəsi bir daha motosiklet, moped və digər bu tip iki təkərli nəqliyyat vasitələri idarə edən sürücülər müraciət edərək onları təhlükəsizlik qaydalarına qeyd şərtsiz əməl etməyə, özlərinin və başqalarının həyat və sağlamlığını təhlükəyə atmamağa çağırır.